Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radarından izlənilən atmosfer proseslərinə əsasən 7 sentyabr saat 12:00-də 250 kilometrlik radiuslu ərazidə qeyri-sabit, yağıntılı hava şəraiti müşahidə olunur. Oğuz, Qəbələ, İsmayıl, Şamaxı, Şabran, Quba, Xızı, Qusar, Xaçmaz rayonlarının ayrı-ayrı ərazilərində leysan xarakterli intensiv və şimşəkli müşahidə olunan yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində arıb güclənən şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda qeyri-sabit hava şəraitinin davam edəcəyi, Dağlıq Şirvan, Şəki Zaqatalı, Quba-Xaçmaz, Abşeron, Xızı iqtisadi rayonlarının ayrı-ayrı -ayr ərazilərində şimşək çaqazağı, leysal xarakterli intensiv yağantılı olacağı proqnozlaşdırılır. Çaylarda suulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.